Salam, ATV qərərgaha baxırsınız. 1 may zəhmətkeşlər günüdür. Zəhmət insan əməyidir. İnsan əməyi ən qüdrətli kəşfləri ortaya qoya bilər. Ümid edək ki, bir gün elə insan əməyi ilə koronavirusa qalib gələcəyik. Bugünsə hələ o gün deyil. Bu arada Amerika Birləşmiş Ştatlarının Milli Kəşfiyyat İdarəsi koronavirusun mənbəyi ilə bağlı araşdırmalarının nəticəsini açıqlayıb. Təşkilat virusun insan tərəfindən hazırlanmadığını və genetikasına müdaxilə edilmədiyini bildirib. Bilirsiniz ki, Donald Trump virusun Çinin Wuhan şəhərindəki infeksiya xəstəlikləri laboratoriyasından yayıldığını iddia etmişdi. Mərkəzi Kəşfiyyat İdarəsinin araşdırması isə bunun belə olmadığını deyir və eyni zamanda epidemiyanın mənbəyinin heyvanlarla təmas olması və ya Çin laboratoriyasından yayılması versiyası ilə bağlı detallı araşdırmaların davam edəcəyini bildirir. Trump isə deyilənlərlə razı deyil, o koronavirusun Çinin Wuhan şəhərindəki bir laboratoriyadan çıxdığına dair dəlillər gördüyünü, lakin hazırda detalları paylaşa bilmədiyini açıqlayıb. Trump jurnalistlərin Wuhan Virusologiya İnstitutunun koronavirusun qaynağı olduğuna dair etibarlı bir sübut görmüşsünüzmü sualına, bəli, görmüşəm cavabını verib. Çinin bunu bilərəkdən və ya səhvən etməsindən asılı olmayaraq tədqiqatçıların bunun üzərində işlədiyini və bu barədə daha çox məlumat verə bilməyəcəyini deyərək digər suallardan yayınıb. Avropa ölkələrində uşaqlar arasında yayılmış damar iltihabı ilə müşahidə olunan yeni xəstəliklə əlaqədar Ümumdünya Səhiyyə Təşkilatı hərəkətə keçib. Koronavirusla əlaqəsi olduğu ehtimal edilən xəstəlik daha çox Böyük Britaniya, İtaliya, İspaniya, Fransa və İsveçrədə yayılıb. Amerika Birləşmiş Ştatlarında da xəstəliyə yoluxan uşaqların olduğu bildirilir. Yeni xəstəlik 100-ədək uşaqda qeydə alınıb. Onlar ürək, qan damarları və digər orqanlarda problemlər yaradan Kawasaki xəstəliyinin əlamətləri ilə xəstəxanalara yerləşdiriliblər. Onlarda həzm sisteminin pozulması, yüksək hərarət səbəbindən toksik şok əlamətləri də aşkar olunub. Uşaqların əksəriyyətində daha əvvəl koronavirus aşkarlanıb. Ümumdünya Səhiyyə Təşkilatı müalicə metodunu tapmaq üçün xəstəliklə bağlı məlumatları toplayır. Gündəm gərgindir. ATV qərargahda bugünkü müzakirələrimiz həkimlərin və mütəxəssislərin dəstəyi ilə səhhətimizdə və gündəlik həyatımızdakı sosial problemlərdən çıxış yolları ilə bağlı olacaq. Studiyadakı qonaqlarımız Səhiyyə Nazirliyinin İctimai Səhiyyə və İslahatlar Mərkəzinin şöbə müdiri həkimimiz Nabil Seyidov və Bakı Nəqliyyat Agentliyinin mətbuat katibi Mayıs Ağayevdir. Veriliş boyu bizə digər qonaqlar Skype vasitəsilə qoşulacaq. Suallarınızı hər zamanki kimi 434-09-13 nömrəli qaynar xəttimizə zəng edərək və ya 070-285-06-02 WhatsApp nömrəmizə atv.qərargah Instagram səhifəmizə yazaraq bildirə bilərsiniz. Bugün müzakirə olunacaq məsələlərdən xəbər tutaq. Sürücülərin nəzərinə, bugündən etibarən parklanma qaydalarına əməl etməyənləri nə qədər cərimə gözləyir? 190 manat bir dəfəlik ödəməklə bağlı qeydiyyatdan keçib, hər hansı mesaj ala bilməyənlər nə etməlidir? Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin sizə tövsiyəsi var. Karantin rejiminin növbəti dəfə yumuşaldılması daha hansı sahələrə əhatə edə bilər? Bəli, bu və digər məsələlər qərargahın bugünkü müzakirəsində olacaq. Nabil Həkim, bir daha salamlayıram sizi və dünyanın və ölkənin durumu ilə bağlı ilk öncə məlumat alın. Deməli, Azərbaycanda bugünə qədər 1804 nəfərdə koronavirusa yoluxma faktı qeydə alınmışdır. 1325 nəfər sağalıbdır bugünə qədər və 455 nəfər hal-hazırda aktiv koronavirus xəstəsi olaraq müayinə və müalicələrini ixtisaslaşmış tibb müəssisələrində davam etdirirlər. Bugünə qədər Azərbaycanda 24 ölüm faktı qeydə alınıb, təəssüf ki, və 143 mindən çox test aparılıbdır. Azərbaycan da bu cəhətdən əksər region ölkələrindən çox qabaqdadır və nəticələr digər ölkələrlə müqayisədə xeyli yaxşıdır. Dünyaya gəldikdə isə qeyd etmək lazımdır ki, artıq dünyada virusa yoluxanların sayı 3 milyon 300-dən artıq çoxdur və Amerika Birləşmiş Ştatları yenə də yoluxma hallarının ilk dəfə qeyd olunmuş yoluxma hallarına görə yenə də ön sıralardadır. Dünən 30 min yoluxma halı qeydə alınıb Amerikada və 2200 nəfər vəfat edibdir, təəssüf ki. Epicentr olaraq yenə də New York, Seattle və Kaliforniyanın bir neçə şəhəri olaraq qalmaqdadır.
Bununla yanaşı geçmek lazımdır ki, Amerika'da yalnız 50 ştat, aradaki daha az hallar qeyd olunurdur. Onlar müəyyən dərəcədə karantin tədbirlərinin yumşaldılmasına qərarlar verməyə başlayır. Lakin sosial məsafə və digər məhdudlaşdırıcı tədbirlər qalmaq üzrədir. Digər ştatlar isə daha ehtiyatlı hərəkət etməyə cəhd edirlər. İspanya ilə İtaliya, Fransa kimi ölkələrdə tədricən azalma gedir. Yeni yoluxma hallarının qeyd olunmasında və İspaniyanın, Fransanın, əsas da onların dövlət rəhbərliklərinin qeyd etdiyi kimi, əgər hər gün 4000-dən aşağı qeyd olunarsa, 11 maydan onlar da karantin tədbirlərini mərhəlli şəkildə 3 ya 4 mərhələ əsasında yumşaldılma istiqamətində tədbirlər görəcəklər. Bununla yanaşı, Böyük Britaniya ilə Rusiyada vəziyyət hələ ki artım istiqamətində gedir. Düzdür, Böyük Britaniyanın baş naziri bildirib ki, biz artıq pik həddini çatmışıq və artıq bizdə azalmaya doğru gedəcəkdir. Lakin buna baxmayaraq, dünən Böyük Britaniyada 6000-dən çox yeni hal qeydə alınıbdır. Rusiyada isə 7000-dən çox. Hətta deyəsən, Rusiyada son sutka ərzində rekord yaşanıb dünən. Bəli, tamamilə doğru. Və bu da əlbəttə ki, bugün də Rusiyanın özündə 7900 hal qeydə alınıbdır. Hələ günün sonu deyil, təəssüf ki. Bəli, 2000-dən çox ordu arasında yoluxma var. Bəli. Hətta dövlət rəsmiləri arasında xəbərləri yayılır. Bəli, və qapalı əlbəttə ki, mühitlərdə koronavirusun yayılması riski çox böyükdür. Onu da xatırladım ki, Azərbaycandan fərqli olaraq və bir çox digər MDB ölkələrindən fərqli olaraq, Avropa ölkələrində yaşlı əhali çox olduğu üçün və onlar üçün xüsusi ahıllar evlərinin sayı heç də az olmadığını biz bilirik artıq və məhz yoluxanların içərisində və təəssüf ki, ölüm hallarının da böyük əksəriyyəti məhz həmin ahıl yaşlı əhali arasında və xüsusilə də qapalı yaxud yarım qapalı müəssisələrdə, ahıllar evlərində olan insanlar arasında baş veribdir, təəssüf ki. Nabil həkim, bugün mətbuatda bir xəbər də yayıldı və sizin adınızdan. Biz bir aydan çoxdur ki, burada sizinlə hər gün söhbət edirik və ilk dəfədir ki, belə bir informasiyanı eşidirdik ki, Azərbaycanda güya ki, koronavirusla bağlı məsələlər noyabr ayından olub. Bunu sizdən indiyə qədər eşitməmişik, ona görə istəyirəm münasibət bildirəsiz. Əslində bu bir texniki səhv olubdur və səhv etmirəmsə ilk dəfə Vesti deməli agentliyi ya qazeti bu haqda yazıbdır, amma texniki səhv olubdur. Çünki əslində məlumat verilmişdir ki, noyabr-dekabr aylarında Çində başlayıbdır, sonra dünyaya yayılmaya başlayıb. Amma hamıya məlumdur ki, Azərbaycanda ilk hal fevralın 20-sindən sonra qeyd olunubdur. İlk dəfə 21-22 tarixlərində. Ondan əvvəl Azərbaycanda olmayıb. Hətta Çindən ən böyük münasibətləri, ən geniş olan Amerikada ilk hallar yanvarın sonunda qeyd alınıb. Yəni, bunun Azərbaycanda ondan əvvəl olması demək olar ki, qeyri-mümkündür, real deyil. Amma təəssüf ki, həmin məlumatı bir çox digər agentliklər və qəzetlər də götürüb və Sputnik xüsusilə bu haqda məlumat yayıbdır. Lakin texniki səhv artıq düzəldilibdir və hər iki deməli, mətbu orqanda o dəyişdirilibdir. Çünki Azərbaycanla bağlı elə bir məlumat yoxdur bizdəki, bizdə qabaq olubdur. Bəli. Yəni bizdə ilk hal fevralın 21-22-si qeyd olunub və bu haqda bu yaxınlarda hətta qrafiklərindən də biz bunu göstərmişdik. Elə şəxsən mən özüm də izah eləyirdim ki, fevralın 21-22-si ilk hal qeydə alınıbdır. Amma ondan əvvəl Azərbaycanda belə bir hal qeydə alınmamışdır. Təşəkkür edirik, Nabil həkim, minnətdarıq. Mais müəllim, sizi də bir daha xoş gördük. Bugündən etibarən dayanma durma ilə bağlı cərimələrin yenidən tətbiqinə başlanılır. Aydınlıq gətirək, kimlər cərimə olunacaq və cərimənin miqdarı nə qədər olacaq? Dəyişiklik varmı? Xeyr, cərimənin miqdarında hər hansı bir dəyişiklik yoxdur. Əvvəlki qaydada İnzibati Xətalar Məcəlləsində 346-cı maddə ilə bağlı nəzərdə tutulan cərimə sanksiyalar məbləği olduğu kimi qalıb. Sadəcə burada söhbət ondan gedir. Yaqub xanım, siz özünüz də yəni ki, şəhərdə müşahidələr aparmışdınız. Mart-aprel aylarında paytaxtın küçə və prospektlərində nəqliyyat vasitələrinin intensivliyi azalma müşahidə olunurdu, yəni əhəmiyyət dərəcədə azalmışdı. Eyni zamanda və bunu nəzərə alaraq daha doğrusu Bakı Nəqliyyat Agentliyi tərəfindən belə bir qərar qəbul olundu ki, sürücülərimizə qarşı, yəni o sürücülərə qarşı daha doğrusu dayanma durma və parklama qaydalarına əməl etməyən sürücülərə qarşı İnzibati Xətalar Məcəlləsinin müvafiq olaraq inzibati tənbih tədbiri görülməsi müvəqqəti olaraq dayandırılsın. Bu həm də bir növ bu xüsusi karantin rejimi günlərində vətəndaşlara agentliyin bir dəstəyi olaraq izah olunmuşdu. Biz
hər zaman dayanma, durma və paklanma qaydalarından sürücünün riayət olmasından bağlı səlahiyyətlərin icrasına başlayan zamanda açıqlama vermişdik. Ondan sonraki dövrlərdə də hər zaman o fikri xüsusilə vurğulayırdıq ki, bizim əsas məqsədimiz kimlərisə cərimə etmək deyil və yaxud da cərimə statistikasını artırmaq deyil. Bizim əsas məqsədimiz yollarda hərəkət iştirakçılarından, xüsusən də ictimai nəqliyyat və piyadaların hərəkətinə mane olan süni amillər sırasında ən əsas, ən önəmli yerdə gələnlərin biri dayanma, durma, paklanma qaydanın pozulmasıdır. Bu halların aradan qalxması ilə bağlı tədbirlər görmək idi, buna nail olmaq idi və karantin rejimi dövründə də artıq buna belə deyək də təbii olaraq nail olunmuşdu. Və hal beləykən qərara gəldi ki, ayın 21-də artıq biz bunu dayandıraq. Lakin bilirsiniz ki, aprel ayının 27-sində Nazirlər Kabineti yanında operativ qərargahın müvafiq qərarına əsasən bəzi xidmət və iş sahələrində fəaliyyət bərpa olundu. Fəaliyyətin bərpa olunması ilə artıq nəqliyyat vasitənin hərəkətində də bir artım müşahidə olunurdu. Mən qeyd etmək istəyirəm ki, əslində nəqliyyat vasitələrinin və sərnişin axındakı artım aprelin 27-sindən əvvəl də hər gün demək olar ki, bu barədə statistika artım dinamikası hiss olunurdu. Qeyd etmək istəyirəm ki, aprelin 27-sində artıq rəqəmlər 500 mindən yuxarı idi. 560 min, ondan sonraki günlərdə 590 min, hətta ayın 29-u 610 minə yaxın nəqliyyat vasitəsi qeydə alınmışdır şəhər yollarında. Mən qeyd etmək istəyirəm, bu 42 küçə ilə bağlı apardığımız təhlillərin nəticəsidir. Yəni 42 küçə və prospekt var, hansı ki şəhərin əsas nəqliyyat yükünü üzərinə götürür. Həmin küçə və prospektlərdə ayın 29-unda yumuşatmadan sonra ən yüksək rəqəm alınmışdır, 610 minə yaxın. Ötən gün, aprelin yəni son günü 596.640 nəqliyyat vasitəsinin hərəkətdə olduğu qeydə alınıb. Təbii ki, artan nəqliyyat vasitələrinin sayı artıq yollarda müəyyən qədər bir sıxlığın yaranması və bu sıxlığın nəticəsində avtobusların intervalında gecikmələr səbəb olub. Bilirsiniz ki, bu günləri avtobusların fəaliyyəti çox olduqca həyati bir əhəmiyyət kəsb edir. Bir aydır ki, artıq metro fəaliyyət göstərmir. Müəyyən səbəblərdən və yeganə bu günləri ən çox istifadə olan ictimai nəqliyyat növü müntəzəm marşrut xətləridir. Sərnişin avtobusları da belə deyək, burada həm ekspreslər də var. Və bu artan nəqliyyat vasitələrinin sayı və sürücülər artıq biz müşahidələr apardıq ki, daha çox bəzi küçə prospektlərdə dayanma, durma və paklanma qaydalarının pozulması halları müşahidə olunur. Nəticədə avtobuslar arası intervallarda gecikmələr əmələ gəlir və bunu nəzərə alaraq biz əvvəlcədən məlumat verməklə artıq sürücülərə də xəbərdar elədik ki, may ayının 1-dən dayanma, durma və paklama qaydalarına nəzarət tədbirləri gücləndiriləcək və bu cür inzibati xətaya yol verən sürücülər barəsində də qanunvericiliyə uyğun olaraq tənbih tədbirləri görüləcəkdir. Təşəkkür edirəm, Ayşə müəllim, davam eləyəcək. Bu məsələlərin müzakirəsinə bağlı söhbətimiz olacaq. Eyni zamanda 190 manatlıq bir dəfəlik ödəmələrlə bağlı bizə çoxlu suallar ünvanlamısınız. Onunla bağlı da xəbərimiz olacaq. Efirimizi izləyin. Koronavirusla bağlı tədbir keçir. 500 adama yardım yaz, onun 200-ünü götür. Fikir Biləsuvar rayon icra hakimiyyətinin artıq sabiq icra başçısı Mahir Quliyevindir. İndi isə xüsusi karantin rejimində maddi yardıma ehtiyacı olan şəxslərə sosial yardım üçün ayrılan vəsaiti mənimsəyən başçının aqibətinə baxaq. Toplanılmış materiallar üzrə Biləsuvar rayon icra hakimiyyətinin başçısı Mahir Quliyevin birinci müavini Xanlar Məmmədov vasitəsilə xüsusi karantin rejiminin tətbiqi ilə əlaqədar maddi yardıma ehtiyacı olan şəxslərə sosial yardım üçün ayrılan vəsaitin bir qismini hissə isə mənimsəməsi, habelə icra hakimiyyətinin sərəncamında olan digər vəsaitlərdən sosial yardım adı altında ayıraraq hissəsinin ona verilməsini tapşırmasına dair əsaslı şübhələr müəyyən olunub. Göçərə bir 500 adama bu yardım yazıb, onun 200-ünü kimisi götürür. Bundan başqa Mahir Quliyevin köməkçisi Pöhran Şahbazov və tabeçiliyində olan başqa vəzifəli şəxslər vasitəsilə yerli icra hakimiyyəti və digər dövlət orqanlarının vəzifəli şəxslərindən, eləcə də rayon ərazisində fərdi sahibkarlıq fəaliyyəti ilə məşğul olan vətəndaşlardan müxtəlif adlar altında özünün pul vəsaitləri tələb edərək almasına dair əsaslı şübhələr müəyyən edilib. Sağ olun, Allah razı olsun.
Dövlət Təhlükəsizliyi Xidmətinin 2020-ci il aprelin 29-unda həyata keçirdiyi əməliyyat istintak tədbirləri nəticəsində Mahir Quliyevin xidmət otağında növbəti dəfə rüşvət almasından sonra məhkəmənin qərarı əsasında keçirilən baxış zamanı həmin pul vəsaitləri, aparılan araşdırmalarla bağlı iş üzrə əhəmiyyət kəsb edən müxtəlif sənədlər və digər maddi sübutlar aşkar edilərək götürülüb. İstintak araşdırmaları ilə həmçinin dövlət qayğısı ilə əhatə olunan işsiz və az təminatlı vətəndaşların ictimai işlərə cəlb edilərək aylıq qazanc əldə edə bilməkləri üçün əmək haqqı kartlarına köçürülən məbləğlərin Mahir Quliyev tərəfindən ələ keçirilməsinə dair məlumatlar əldə edilib. Ancaq burada belə bir şərt var. Pulu alıb mənə verəcəksiniz, mən də Mahir Quliyevə verəcəm. Biraz fikirə getdim, sonra razılaşdım ki, staja görə razılaşdım və verdim. 13.000 manatını al, demək, ayrı-ayrı adamların adına, yaxın adamların adına yazılıb, demək, gətirilməsini demək, tapşırdı. Və mən də bunu bir neçə icra mühəndisi və digər yaxın adamlara tapşırdım. Eyni zamanda Mahir Quliyev tərəfindən təmir tikinti, abadlıq işlərinə ayrılan dövlət vəsaitlərinin müəyyən hissəsinin nağdlaşdırılaraq mənimsəlindiyinə, vətəndaşlardan müxtəlif təyinatlı tikintilərin aparılması üçün zəruri olan sənədləşmişləri və digər əsaslarla ümumilikdə təkrarən rüşvət tələb edilərək alınmasına dair əsaslı şübhələr müəyyən edilib. Məsələ ilə bağlı partiya müraciət edəmişəm və frankədir kimlərisə hörmət edərək lazım köməklik göstərilməsini bildirmişəm və razılıq aldıqdan sonra bu məsələlərə müsbət nəticəsini əlində tapıb. Notalarında Əsədov Elşad dostum olaraq bildirir ki, Bilasar şəhərində 48 mənzilli yaşayış evi tikintisi olunmalıdır. Burada tikintinin vəkillik tərəfindən mənə deyib ki, bir kəmiyyət tapıb ki, mənə 20%-ni qaytarsın. Tikinti zamanı mənə mülk ayrılmış, bu tikinti üçün ayrılmış vəsaitin 18% əlavə dəyər vergisi çıxıldıqdan sonra yenidən 18%-ni ona verməyi bildirdi. Mən də razılaşdım. Bu kimi əməllərə görə əlbəttə ki, peşmançılığımızı çəkirik. Mən şəxsən özüm buraxdığım səhvlərə görə bugünkü durumuma görə çox utanıram, vicdan əzabı çəkirəm. Dövlət Təhlükəsizliyi Xidmətində aparılan cinayət işi üzrə Mahir Quliyev vəzifə səlahiyyətlərindən sui-istifadə etmə, təkrar rüşvət alma, mənimsəmə faktlarına görə Azərbaycan Respublikası Cinayət Məcəlləsinin müvafiq maddələri ilə məsuliyyətə cəlb edilərək barəsində məhkəmənin qərarı ilə həbs qəti imkan tədbiri seçilib. Hazırda araşdırmalar davam etdirilir. Doğrudan da utanc verici halda əlavə şərhə ehtiyac yoxdur. Nabil Həkim, davam eləyək. Nəqliyyatın sıxlığından danışdıq, xüsusən də karantin rejiminin yumuşaldılmasından sonra. Soruşmaq istəyirdim, nəqliyyatdan istifadə edən vətəndaşlar virustan qorunmaq üçün nələrə diqqət etməlidirlər? Buna bir daha aydınlıq gətirək. Ümumiyyətlə, həm ictimai nəqliyyatda, eyni zamanda digər karantin yumuşaldılması nəticəsində açılacaq bizneslərə, obyektlərə, qurumlarda müvafiq sanitar-gigiyenik normalara riayət olunmalıdır və aidiyyatı dövlət qurumları tərəfindən hazırlanmış təlimatların da yerinə yetirilməsi xüsusi önəm kəsb eləyir. Belə ki, bu yaxınlarda Səhiyyə Nazirliyi tərəfindən iki təlimat hazırlanmışdır. Elə onlardan biri də ictimai nəqliyyatda koronavirusa yoluxma hallarının qarşısına alınması üçün metodik tövsiyələr idi. Və beynəlxalq təcrübə araşdırıldıqdan, öyrənildikdən sonra əvvəllər Azərbaycanda qriplə, quş qripi, donuz qripi və s. bu kimi təcrübələr də nəzərə alınaraq və 2003-2009-cu ildə SARS, MERS infeksiyalarının dünyada yayılmasından da irəli gələrək tövsiyələr əslində tam standartdır və İlk növbədə əlbəttə ki, maskadan istifadə tövsiyə olunur və bu saat bununla bağlı Avropa ölkələri də eyni fikirdədirlər və eyni tövsiyələri və təlimatları verirlər öz ictimai nəqliyyat deməli qurumlarına. Digər tərəfdən
deməli dayanacaqlarda məsafənin saxlanılması çox vacibdir və bütün sərnişinlərə tövsiyə olunur ki, hara getməklərindən asılı olmayaraq evdən çıxdıqda əllərin spirtlə təmizlənməsi və hansısa mənzil başına çatdıqda orada da əllərin spirtlə təmizlənməsi məsləhətdir. Bunu etmədən əlbəttə ki, əllərini üzlərinə, gözlərinə, burunlarına, ağızlarına vurmaq tövsiyə olunmur. Digər tərəfdən ictimai nəqliyyatda avtobuslarda olduqda da mütləq şəkildə məsafə saxlanmalıdır, amma bununla bağlı ictimai nəqliyyat bizim həm Bakubas, həm digər müvafiq sərnişin daşıma qurumları bütün o təlimatlara uyğun özlərinin də daxili təlimatları var. Həm avtobusların təmizlənməsi, dezinfeksiyası ilə bağlı, sürücülərin özlərinin maska taxması və sürücülərlə sərnişinlər arasında xüsusi bir çəpərin, biz ara kəsmənin olması ki, bir yoluxma baş verməsin. Amma hal-hazırda artıq böyük məsuliyyət məhz sərnişinlərin, vətəndaşların üzərinə düşür və bu həm gələcəkdə metro açılarsa metro ilə bağlıdır, ictimai nəqliyyat hal-hazırda fəaliyyət göstərir, onunla bağlıdır. Ona görə məsafə, əllərin təmizlənməsi və maskadan istifadə çox vacibdir. Üstəgəl bunların hamısının əvvəlində xəstə olan kəs istəyir koronavirus bilir-bilmir, soyuq dəymədir, qripdir, öskürəyi var, asqırığı, asqırması gəlir, temperaturu var, hərarəti var. O evdən çölə çıxmamalıdır. Müvafiq nömrələrə zəng eləyib yardım istəməlidir. Təşəkkür edirəm Nabil Həkim. Yeri gəlmişkən elə onu soruşacağım ki, siz nə müşahidə edirsiniz? Bax, Nabil Həkimin sadaladıqları dayanacaqda, belə deyək, avtobusların içində sərnişinlər arasında deyilən qaydalara riayət olunurmu, Mais bəy? Təəssüf ki, deyilən qaydalara avtobus daxilində və dayanacaq məntəqələrində riayət olunmur və mən sanitar genik maarifləndirmə ilə bağlı qeyd etmək istəyirəm. Siz bayaq hörmətli həkimə ki, sual verdiniz. Necə davranmalıdır sərnişinlər bu cür hallarda? Bununla bağlı hələ fevral ayında Bakı Nəqliyyat Agentliyi tərəfindən başlanıldı. Sərnişinlər arasında sərnişinlərimizin sanitar genik maarifləndirməsi ilə bağlı tədbirlərə. Bu çərçivədə Dünya Səhiyyət Təşkilatının tövsiyələri əsasında təlimatlar var idi. Çox sadə təlimatlardır. Həkimimizin qeyd etdiyi kimi asqıran zaman necə davranmalıyıq, şəxsi giyenamızı qorumaq üçün necə davranmalıyıq. Bütün bu təlimatlar hazırlanmış, dayanacaq məntəqələrin hər birində artıq orada xüsusi reklam üçün poster yerlər var, orada vurulub. Avtobuslarda hərəkət texniki imkan var, onlarda audio səsləndirmə aparılır. Bundan əlavə avtobusların salonunda həmin löhfələr vurulmuşdur və ən vacib məsələ, sərnişinlərin və eləcə də sürücülərin vaxtaşırı əlini dezinfeksiya edə bilməsi üçün avtobusa səyahət edən zaman avtobuslara xüsusi dezinfektorlar da qoyuldu. Bunların heç biri tələb olaraq qoyulmamışdı agentlik qarşısında. Bunlar hər biri agentlik tərəfindən şəxsi öz təşəbbüsümüzlə atılan addımlar idi və çox müsbət də təsirini biz gördük. Çünki bu günə qədər fikir vermişsinizsə, hələ ki çox belə deyək şükürlər olsun, avtobus sürücüləri arasında kütləvi bir yoluxma halı, ümumiyyətlə yoluxma halı yoxdur. Və eyni zamanda bu gün vacib olan məsələlərdən biri əsas risk qrupuna daxil olan sürücülərdir. Çünki avtobus sürücüləri gün ərzində 100 minlərlə insanın daşınmasını həyata keçirirlər və onların sağlamlığının qorunması da bir nömrəli məsələlərdəndir. Və bu çərçivədə tərəfimizdən tədbirlər həyata keçirilir. Ümumiyyətlə, epidemik tədbirlər artıq 2 aydan çox bir müddətdir ki, xüsusi nəzarət altında davamlı olaraq aparılır. Gündəlik 30 istehsalat bazası üzrə, qaraj üzrə avtobuslarda dezinfeksiya işləri aparılır. Kadrlardan da gördüyünüz kimi son dayanacaq məntəqələrində gün ərzində yenidən bu avtobusların təmizliyinə fikir verilir. Özdə ilk vaxtlar insanlardakı niyə məhz Bakubas və digər avtobuslar yox, görüntülərdən də göründüyü kimi digər avtobuslarda, xüsusən ətraf kənd və qəsəbələrə işləyən avtobusların təmizliyi, dezinfeksiyası da ciddi nəzarətdə saxlanılır və bundan əlavə artıq Bakubasın istehsalat bazasında xüsusi qurğular quraşdırılmışdır ki, hər bir sürücü işə gəldiyi zaman həmin o sizdə ATV-nin girişində də var, inzibati binanın girişində var, xüsusi dezinfeksiya dəhlizi qoyulmuşdur. Həmin oradan dezinfeksiya olunduqdan sonra artıq işə girir və sürücülərin bilirsiniz ki, hər gün səhər tibbi müayinədən keçirilməsi var və bu
buna nəzarət artırılmışdır. Səhətində hər hansı bir yüngül də olsa, nəsə bir narahatlıq hiss olunan sürücü həmin günü xəttə çıxmasına icazə verilmiş. Əgər belə isə çox ciddi əsaslar varsa, bu zaman onun artıq tibb müəssisəsinə yola salınması da təmin olunur. Ona şükürlər olsun ki, hələ belə bir hal rastlaşmamışıq. Təşəkkür edirik, minnətdarıq. Sabahdan paytaxtın 200-dən çox küçə və prospektlərində xüsusi gücləndirilmiş dezinfeksiya işləri aparılacaq. Kimyəvi dərmanlamanı nəzərə alaraq sakinlərdən küçəyə çıxmama xahiş olunur. Dərmanlama tədbirləri kommunal strukturlar tərəfindən həyata keçiriləcək. 2 may 2020-ci il tarixində paytaxtın kommunal strukturları tərəfindən hərəkətin intensivliyinə və sıxlığına uyğun olaraq seçilmiş şəhər əhəmiyyətli 200-dən artıq əsas küçə və prospektlərdə xüsusi kimyəvi maddələrlə növbəti dəfə gücləndirilmiş dezinfeksiya işləri aparılacaqdır. Bununla əlaqədar maddələrin qəbul olunmuş müəyyən toksikliyini nəzərə alaraq, sakinlərdən ciddi zəruriyyət yaranmadığı təqdirdə qeyd olunan tarixdə küçəyə çıxmamaqları xahiş olunur. Nabiləkin, küçələrdə bu cür dezinfeksiya işlərinin aparılması effektivdirmi? Əslində, bir çox ölkələr bunu edib və etməkdə də davam edir. Xüsusilə də koronavirusun yayılma halları çox olan ölkələrdə bu xüsusilə vacibdir. Amma Azərbaycan kimi və Azərbaycan kimi digər ölkələrdə belə az yoluxma halları varsa da həmişə biz nəzərə almalıyıq ki, əhali arasında gizli, asimptomatik keçən koronavirus infeksiyası ola bilər. Və hər gün qeydə aldığımız 33, 38, 40 hallar bunların heç də hamısı əzəldən bizim bildiyimiz adamlar olmur. Yəni, içərisində yeni hallar da ola bilir. Ona görə də küçələrin dezinfeksiyası çox önəmlidir, faydalıdır. Və xüsusilə də insanların çox işə gedib gəldiyi yollar, ictimai nəqliyyatdan istifadə edilən yerlər, yəni insanların kütləvi toplaşması olan istiqamətlərdə dezinfeksiyanın aparılması çox faydalıdır. Sadəcə olaraq siz çox doğru buyurdunuz və dezinfeksiya aparan qurumlar da bunu dəfələrlə bildirirlər ki, hipoklorit turşusu və digər ammoni tərkibli bəzi məhlullar da dünya ölkələrində istifadə olunur dezinfeksiya üçün, onların parları, buxarları bir balaca uzun müddət, əgər insan onunla nəfəs alarsa, təsir göstərə bilir, qıcıqlandırır tənəffüs yollarını. Bir balaca allergik reaksiyaya təhər bir reaksiyalar yaradır. Ona görə və asması olan, tənəffüsündə problem olan insanları tez qıcıqlandırır və problem yaradır. Ona görə bu dövrdə müəyyən müddət ərzində həmin o küçələrdə olmaq məsləhət görülmür. Təşəkkür edirik. Mayıs müəllim, yeri gəlmişkən, belə deyək, karantin rejimini yumuşaldıqdan sonra avtobuslardan daha çox metro da işləmir, daha çox istifadə halları var. Ümumiyyətlə, məsələyə necə nəzarət edirsiniz? Avtobusun daxilində sıxlıq olmasın deyə hər hansı tədbirlər görülürmü və yaxud da sərnişinlər təlimatlandırılırmı? Təbii təlimatlandırılır, təbii tərəfimizdən bütün zəruri addımlar atılır. Ümumiyyətlə, mən getmək istəyirəm ki, 2 aydan çox bir zamandır ki, sərnişin daşıma fəaliyyəti xüsusi rejimdə həyata keçirilir və bunun artıq bir ay yaxın bir hissəsidir ki, bir aydan daha doğrusu artıq olan bir hissəsidir ki, xüsusi karantin rejimi şərtlərinə uyğun olaraq məhz bu rejim çərçivəsində həyata keçirilir. Ayın 1-dən bilirsiniz ki, metro fəaliyyətini dayandırmışdır və bu günləri ictimai nəqliyyatın əsas istifadə olunan yeganə növü məhz sərnişin daşıma avtobuslardır. Və bu günləri baxmayaraq ki, ümumilikdə 60-70% sərnişin azalması müşahidə olunur. Bu karantin rejiminə əlaqədar bilirsiniz ki, iş yerlərində müəyyən məhdudiyyətlər tətbiq olunub. Bu 60-70% sərnişin azalmasına rəğmən Bakı Nəqliyyat Agentliyi tərəfindən daşıyıcılara da bununla bağlı göstərişlər verildi ki, müntəzəm olaraq marşrut xətləri üzrə avtobuslar ki, xəttə çıxırdı, onların sayında hər hansı bir ciddi azalma olmasın. Və üstəgəl ekspres marşrut xətləri təşkil olundu. Və bu ekspres marşrut xətləri 7 istiqamət üzrə əsasən də metro stansiyalarını əlaqələndirən marşrut xətləri idi. Və qeyd etmək istəyirəm ki, sərnişin artımı düzdür. Ayın 27-sində bəzi iş və xidmət sahələrinin fəaliyyəti bərpa olunub, amma buna qədər də artıq sərnişin artımı müşahidə olunurdu. Ayın 20-sindən başlayaraq sərnişin artımı artıq 500 mini keçdi. Əgər biz ayın 13-ü, 19-u aralığında 300-450 min sərnişin artımından danışırdıqsa, ayın 20-sindən sonra 570 min
ayın 21-də 550, 22-sində 582 və daha sonra isə artıq bu günləri 27-sindən biz danışırıq. 730 mindən yuxarı sərnişin artımından danışırıq. Təbii ki, bu artımlar fikir versinizsə necə yüksək dinamika ilə gedir və gündəlik bir-birindən fərqli və yüksək fərqlə artmasına baxmayaraq yenə də ictimai nəqliyyat fasiləsi olaraq fəaliyyət göstərir. Bütün zəruri addımlar atılır ki, ilk növbədə, əvvəlki efirlərdə biz demişdik bunu, həyatı vacib sahələrdə çalışan bizim vətəndaşlarımız var, hansı ki onların fəaliyyəti zəruridir. Onların daşınmasını həyata keçirir. Davam eləyəcəyim, Azim Əlim, Ekspres xəbərin vaxtıdır. Xəbərlərə bağlanan xəbərlərdən dərhal sonra biz buradayıq. TV qərargaha baxırsınız, elə bu dəqiqə operativ qərargahın məlumatı yayıldı. Ümumdünya Səhiyyə Təşkilatının tövsiyələri təhlil edilərək xüsusi karantin rejiminin müddəti 31 may 2020-ci il gecə saat 12-yə qədər uzadılır. Məhdudiyyətlərin yumuşadılması, mövcud sanitar-epidemioloji vəziyyət, xəstə sayı və yoluxma sürəti əsas götürülərək Bakı, Sumqayıt, Gəncə, Lənkəran şəhərləri, Abşeron rayonu və digər regionlar üzrə mərhələli həyata keçirilir. Bununla əlaqədar Bakı, Sumqayıt, Gəncə, Lənkəran şəhərləri və Abşeron rayonu üzrə 4 may 2020-ci il gecə saat 12-dən etibarən dövlət qurumları işçilərinin fəaliyyəti müəyyən olunmuş sayda bərpa olunur. Dost mərkəzləri, xidmət göstərdikləri ərazilər üzrə dövlət sosial yardımı və sosial sahə üzrə bank kartlarının təqdim olması istiqamətində fəaliyyətlərini bərpa edir. Xüsusi karantin rejimi dövründə fəaliyyətinə məhdudiyyət tətbiq olunan müxtəlif sahələrdə digər sahibkarlıq subyektlərinə iş və xidmətlər təqdim edən hüquqi və fiziki şəxslərin fəaliyyətləri bərpa edilir. Bütün sahələr üzrə fərdi ticarət obyektlərinin fəaliyyəti bərpa olunur. Bərbərxanalar, gözəllik salonları və kosmetik xidmətlər üzrə fəaliyyət bərpa olunur. Bakı, Sumqayıt, Gəncə, Lənkəran şəhərləri və Abşeron rayonu istisna olmaqla Respublikanın digər rayon və şəhərlərində və Naxçıvan Muxtar Respublikasında 4 may 2020-ci il saat 12-dən etibarən, gecə saat 12-dən etibarən yaşayış yerini SMS icazə ilə icazə EGOVAS portalında qeydiyyatdan keçməklə xidməti vəsiqə və ya iş yeri barədə arayış əsasında tərk etmək sistemi ləğv olunur. Dost mərkəzləri xidmət göstərdikləri ərazilər üzrə ünvanlı dövlət sosial yardımı və sosial sahə üzrə bank kartlarının təqdim olması istiqamətlərində fəaliyyətlərini bərpa edir. Dövlət qurumlarının işçilərinin tam sayda fəaliyyəti bərpa olunur. Restoran, kafe və çay evlərində müştərilərə yerində xidmətlər bərpa olunur. İctimai yaşa obyektlərində qəlyan avadanlıqlarından istifadə istisna olmaqla. Bulvar, park və istirahət məkanlarına girişə tətbiq olunan məhdudiyyətlər götürülür. Qeyd olunan ərazilərdə rayonlar və şəhərlər arası gediş-gəliş bərpa olunur. İctimai nəqliyyatla sərnişin daşıma xidməti istisna olmaqla. Xüsusi karantin rejimi dövründə fəaliyyətdə məhdudiyyət tətbiq olunan müxtəlif sahələrdə digər sahibkarlıq subyektlərinə iş və xidmətlər təqdim edən hüquqi və fiziki şəxslərin fəaliyyəti bərpa edilir. Bütün sahələr üzrə fərdi ticarət obyektlərinin fəaliyyəti bərpa olunur. Bərbərxanalar, gözəllik salonları, kosmetik xidmətlər də sözü gedən regionlarda bərpa olunur. Belə. Nabil Həkim, elə bu məsələ ilə bağlı fikrinizi öyrənmək istəyirəm. Bəzi məsələlərin, bəzi sahələrin bərpası ilə bağlı yumuşadılmış addımların atılmasını gördük və yenə deyək, bundan sonraki mərhələdə üzərimizə hansı işlər düşür, necə davranmalıyıq? Əslində, deməli, verilən məlumata, üzr istəyirəm, verilən məlumata da əsasən sanitar-gigiyenik normalara, təlimatlara riayət edilmə istisna edilmir. Yəni, əslində, bu davam etdirilməlidir və bütün vətəndaşlar gigiyenik normalara əməl etməlidir. Və burada iri şəhərlərdən fərqli olaraq, yəni digər ölkənin rayonlarında və şəhərlərində daha belə deyək, yumşaldılma tədbirlərinin tətbiqi onunla bağlıdır ki, Azərbaycanda cari epidemioloji vəziyyətə görə yoluxanların 52% məhz Bakıda idi. Yalnız çox az sayda, az faizlarda regionların demək olar ki, bir çoxunda qeydə alınırdır. Və ona görə də Bakı və digər böyük şəhərlərdə məhdudiyyətlər hələ bir qədər daha deməli, çox olacaqdır. Nəinki regionlarda, rayonlarda, kəndlərdə. Digər tərəfdən təhsil müəssisələrinin açılmaması prinsipcə gözlənilən idi. Bəli, biz 31 maya qədər uzadılıb vaxt bütün ölkə üzrə.
tamamilə doğru və digər tərəfdən regionlarda bərbərxanaların bu haqda biz tez-tez danışırdıq, çox suallar verirdilər bununla bağlı və hətta ictimai iaşə obyektlərinin də açılması deməli planlaşdırılır, yəni işlər bərpa olunur, lakin Bakı, Sumqayıt, Gəncə və Abşeronda məhdudiyyətlər hələ bir müddət yəqin ki davam etdiriləcəkdir. Yenə qeyd etdiyim kimi ən çox yoluxma halları məhz Bakıda və iri şəhərlərdə qeyd olunduğu üçün, üstəgəl əhalinin sıxlığı daha çox məhz iri şəhərlərdə olduğu üçün yoluxma riski bu bölgələrdə daha çoxdur. Təşəkkür edirik. Yeri gəlmişkən, Mahis müəllim, yumuşaldılmanın növbəti mərhələsini gördük və bir çox sahələr də əlavə olundu. Mayın 4-dən etibarən nəqliyyat əvvəlki iş rejiminə qayıda biləcəkmi, yoxsa bununla bağlı xüsusi fəaliyyət planı tərtib olunubmu? Ümumiyyətlə qeyd etmək istəyirəm ki, pandemiya əlaqədar Nazirlər Kabineti yanından operativ qərargahdan qəbul olunan qərarlara uyğun tətbiq edilən belə rejimə əsasən ictimai nəqliyyatın fəaliyyəti təşkil edilir. Və bunun üçün də əvvəlcədən hazırlanmış fəaliyyət planları var. Bilirsiniz ki, Bakı Nəqliyyat Agentliyi də operativ qərargahın üzvüdür Nazirlər Kabineti yanında və orada məsələlərin müzakirəsində də birbaşa iştirak edir. Və əvvəlcədən aparılan hesablamalara əsasən bundan sonraki dövr içində fəaliyyət planı hazırlanmışdır və bu yaxın vaxtlarda nəqliyyatın fəaliyyəti ilə bağlı da əgər zərurət olarsa, hər hansı bir dəyişiklik olacaqsa, onunla bağlı da əlavə məlumat veriləcək. Amma yenə demək istəyirəm ki, nəqliyyat hələ əvvəlki vaxtına qayıtmır. Qərardan da gördüyünüz kimi metronun fəaliyyətinin bərpa olmasından bağlı hər hansı bir fikir yoxdur və belə olan halda bu deməkdir ki, hələ də biz işimizi xüsusi karantin rejimində davam etdirəcəyik. Lakin yenə də mən onu qeyd etmək istəyirəm ki, bütün mövcud potensialdan maksimum dərəcədə istifadə olunur. Avtobusların xəttə çıxarılması, çünki əsasən sosial şəbəkələrdən və yaxud da kütlə informasiya vasitələrindən hər zaman sual gəlir ki, avtobusların sayının artırması. Baxın, bir daha qeyd etmək istəyirəm. Nə qədər avtobus varsa, onlar hamısı xəttə çıxarılıb. Hətta bu günləri ekspres xətlərdə biz fikir verirsinizsə, 2018-ci il avqust ayında Cənab Prezidentin müvafiq sərəncamı ilə ölkəyə gətirilən yeni avtobusları da biz xəttə çıxartdıq. Onlar bilirsiniz ki, müxtəlif istiqamətlər üzrə dəyişilməli, avtobus parkı yenilənməlidir. Lakin qismət elə gətirdi ki, onlar ilk dəfə məhz bu pandemiya dövründə xəttə çıxarılası oldu. Və nə yaxşı ki, zamanında bu sahəyə, beləliklə, xüsusi diqqət və qayğı sayəsində bu işlər görülmüşdü. Mövcud infrastruktur vaxtında qurulmuşdur. Biz artıq hazır idik, belə deyək. Ümumiyyətlə, şəhər nəqliyyatının böhranlı vəziyyətlərə hazırlığı bir neçə dəfə artıq sınaqdan çıxıb. Elektrik enerjisinin kəsintisi zamanı 2018-ci ildə, ondan sonra keçirilən müxtəlif tədbirlər zamanı, hansı ki, müəyyən məhdudiyyətlər tətbiq olunurdu, yalnız avtobusla daşıma həyata keçirilirdi. Düşünürəm ki, bundan sonraki mərhələlərdə də ictimai nəqliyyatın fəaliyyəti lazım olan səviyyədə, lazım olan tərzdə həyata keçiriləcək. Təşəkkür edirik, davam eləyəcək. Azərpoç daha 16 ölkəyə beynəlxalq poç göndərişlərinin qəbulunu bərpa edib. Siyahıda hansı ölkələr var? Göndərişlərin bərpası tam olaraq nə vaxt reallaşacaq? Bu və digər sualları ilə Azərpoç cavablandırıb. Nəqliyyat Rabitə və Yüksək Texnologiyalar Nazirliyinin tabeliyində fəaliyyət göstərən Azərpoçt MMC daha 16 ölkəyə beynəlxalq poç göndərişlərinin qəbulunu bərpa edib. Belə ki, qurum tərəfindən yük avia şirkəti ilə danışıqlar davam etdirilərək beynəlxalq poç daşımaları barədə yeni razılıq əldə olunub. Hal-hazırda poç şöbələrində və şəbəkə xidmət mərkəzlərində 34 ölkəyə beynəlxalq poç göndərişlərinin qəbulu həyata keçirilir. Digər ölkələrə də göndərişlərin qəbulu ilə bağlı danışıqlar davam etdirilir. Yeniliklər olduğu halda məlumatlar Azərpoçt MMC-nin azerpost.az saytında yerləşdiriləcək. Qeyd etmək istərdim ki, hazırda xarici ölkələrdən Azərbaycana daxil olan beynəlxalq poç göndərişlərinin təyinat məntəqələrinə çatdırılmasında məhdudiyyət yoxdur. Bir daha xatırladıram ki, vətəndaşların çoxsaylı müraciətləri nəzərə alınmaqla aprelin 14-dən etibarən Azərpoçt MMC 18 ölkəyə beynəlxalq poç göndərişlərinin qəbulunu bərpa edib, yeni qərarla qeyd olunan dövlətlərin sayı 34-ə çatdırılıb.
Biraz əvvəl səsləndirdiyimiz qərarla bağlı və qərarın sonunda bir məqamı da vurğulamaq istəyirəm. Yumşaldılma tədbirləri ilə bağlı atılan addımlardan sonra sonda belə bir bənd də qeyd olunur ki, COVID-19 virusu ilə bağlı ölkədəki sanitar-epidemioloji vəziyyət mütəmadi təhlil ediləcək. Bu səbəbdən virusa yoluxma dinamikası və xəstəliklə bağlı ölkədəki vəziyyət zərurət yaradarsa, xüsusi karantin rejiminin sərtləşdirilməsi mümkündür. Bununla bağlı bəzi şəhər daxil olmasa da qərarın içərisində bəzi rayonlarda parklara və bulvara girişlə bağlı sərbəstlik verildi. Bu məqamlarda nələrdə diqqətli olmalıyıq, onu da müzakirə edək. Əlbəttə ki, əslində qeyd etdiyim kimi sanitar gigiyenik normaların yerinə yetirilməsi tövsiyəsi və təlimatı qalmaqdadır və bunu qərarda da biz görə bilərik ki, insanlar müvafiq həm məsafənin saxlanılmasına riayət etməlidirlər. Eyni zamanda bilir gördüyünüz kimi ondan çox adamın toplanması bir yerə icazə verilmir və riskli hallarda, xüsusilə də insanların çox olduğu yerlərdə maskadan istifadə tövsiyə olunur əlbəttə ki və insanlar özləri məsuliyyət daşımalıdır, özləri özlərini qorumalıdırlar. Və bir əla digər bir müsbət xəbəri qeyd etmək istəyirəm ki, insanlar, vətəndaşlarımız həm Azərbaycan həm də ki digər, əminəm ki, dünya ölkələri də bu cür xəbərləri daha sürətli eşitmək istəyir. Belə ki, artıq bir neçə dərmanın koronavirusa qalib, yəni mübarizədə qalib gəlməkdə bizə yardım olacağı haqqında artıq bir neçə tədqiqatın nəticələri açıqlanıbdır. İlkin olaraq dərmanlardan birinin çox effektiv olduğu nümayiş etdirilibdir. Yekun qərar yaxın həftələrdə veriləcəkdir. Və digər bir xəbər isə Avropadan gəlibdir. Bu da Böyük Britaniyanın Oxfordda yerləşən mütəxəssisləri tərəfindən vaksinin qısa müddətdə artıq deməli əl çatan olacağına dair məlumatları gəlibdir ki, hal-hazırda sınaqdan keçirilən vaksin doğrudan da müsbət nəticələr vermək üzrədir. Yəni, bu da imkan verir ki, biz hamımız bir daha toparlaşaq və dözümlüyümüzü nümayiş etdirək ki, bu doğrudan da bizim məsuliyyətimizdir, vəzifəmizdir, vətəndaş olaraq, ailə üzvləri olaraq ki, bu koronavirusun yayılması Azərbaycanda artıq demək olar ki, dayanmaq üzrədir və qoymayaq ki, bu epidemiya bir daha alovlansın, ikinci, üçüncü dalğa baş versin. Sadəcə olaraq bir müddət dözmək lazımdır və onda əlbəttə ki, daha az problemlərdən üzləşə bilərik. Bəli, dünyanın bütün ölkələri bu addımı atır. Mayın 31-nə qədər biz də biraz səbirli olmalıyıq. Yeri gəlmişkən, İsraildə koronavirusa yoluxanların sayı 16 mini ötüb, son sutkada 100-dən çox yoluxma var. İsraildə karantin rejimi yumuşaldılıb. Bəzi ictimai yaşa müəssisələrinin fəaliyyəti bərpa olunub, hansı qaydalar tətbiq olunur, bu və digər məsələlərlə bağlı Bakı Beynəlxalq Multikulturalizm Mərkəzinin İsrail nümayəndəliyinin rəhbəri Ariye Qutdan məlumat alacaq. Sizi buradan salamlayırıq, xoş gördük bir daha. Sağ olun, təşəkkür edirəm, var olasınız. Necədir bugün İsraildə durum, belə deyək, yumuşaldılan karantin qaydalarına baxmayaraq hansı tədbirlər tətbiq olunur və insanlar hansı qaydalara hələ də riayət etməlidirlər? Ümumiyyətlə, İsraildə ekspertlər belə hesab edir ki, İsrail artıq koronavirusun ağır nöqtəsini yaşayıb və insanlar artıq adi həyata qayıtmalıdır. Bu baxımdan bizdə faktiki olaraq 4 gün bundan öncə koronavirusla bağlı olan karantin rejimi faktiki olaraq yumuşaldılıb. 3 maydan faktiki olaraq uşaqlar məktəblərə gedəcək, yəni 1-ci, 3-cü siniflər arasında olan uşaqlar məktəblərə gedəcək. Amma 3-cü, 10-cu sinifə qədər gedən uşaqlar iyunun 1-dən nəzərdə tutulub. Amma eyni zamanda bütün ticarət məkanları açıqdır. Yəni, faktiki olaraq yalnız mollardan başqa, ticarət mərkəzlərindən başqa bütün obyektlər açıqdır. Ölkə yavaş-yavaş post-koronavirus dövrünü yaşayır. Və hesab etmək olaraq, yəni, dünya ilə müqayisədə, dünya statistikada olan müqayisədə biz onu açıq görürük ki, məsələn, Amerikada 60 min insan həyatını itirib, deyək ki, İtaliyada, İspaniyada olan çətin vəziyyətlə müqayisədə aydındır ki, əhalinin əksəriyyəti ki, İsraildə Azərbaycan qədər 9 milyona qədər insan var. Burada 16 min insan yoluxub.
Ama onun faktik olarak bugün 9 bin insanı artık koronavirüsten sonra hayatını yaşıyor. Yani koronavirüsten çıkıp. Ona göre statistika bakımından, dünya statistika bakımından 200'den artık insan hayatını yitirip, bu dünya statistika bakımından çok balaca bir miqdardır. Ama her bir insan bizim için azizdir ve bu insanların ekseriyeti, yani biz onların 80 yaşından 70-80 yaşından etrafında diye. Ona göre burada insanları korumak lazımdır, yaşlı insanları korumak lazımdır. Ve bu yaşlı insanlar faktik olarak İsrail'de bayra çıkmır. Ama aynı zamanda bakmayarak ki burada koronavirüsle bağlı aparılan bütün bu yumuşalıklar var. Mesela çok önemlidir ki, ben burada İsrail tecrübesini düşünürüm, bu Azerbaycan için de maraqlı olmalıdır. İsrail'de bütün bu yumuşalıklara bakmayarak maskalar giyinir, elcekler giyinir. İnsanların heç biri maskasız ve elceksiz kuşaya çıkmır. Bu bir sosyal məsuliyyətdir. Yəni, hər bir insan düşünür ki, balaca bir miqdar ola bilər ki, onda bir problem yaransın, o başqa bir insana bir problem yarada bilər. Ona görə burada yəni, həm İsrail Baş Nazirinin kanseleriyası, eyni zamanda İsrailin Səhiyyə Nazirliyi tələb edir ki, maskalar və əlcəklər geyinsin. Maskalar və əlcəklər geyinmirsə belə, İnsanlara burada açıq aydın ştraflar verilir. 50-70 dolar ətrafında. Ona görə yəni burada həm bir tərəfdən yumuşalma ola bilər, amma eyni zamanda da dövlətin insanlar qarşısında, xalq qarşısında bir məsuliyyət olmalıdır ki, insanlar başa düşməlidir ki, eyni zamanda da burada bu insanların bir-birinin yanında dayanmaması önəmlidir. 2 metr aralı saxlamalıdır. Bu həm supermarketdə nəzərdə tutulur, həm poliklinikalarda nəzərdə tutulur, həm yəni bütün obyektlərdə bu məsələ çox önəmlidir. Yəni maska, əlcək, bir də eyni zamanda 2 metri qorumaq lazımdır. Bu İsraildə açıq aydın dövlət tərəfindən millətə, xalqa verilən bir mesajdır. Bunsuz koronavirusdan çıxmaq çox çətin olacaq. Bu İsrail təcrübəsi onu göstərir ki, dövlət nə qədər edirsə belə, insanların sosial məsuliyyəti məsələsi daha önəmlidir. Bəli, Azərbaycanlıların durumu ilə bağlı hər hansı bir məlumat varmı? Bilirsiniz, bir də İsraildə 70 min, 80 min Azərbaycan kökənli insan yaşayır və əksəriyyətimiz demək olar ki, 99%-ımız İsrail vətəndaşları və İsrail vətəndaşları olduğu üçün İsrail vətəndaşına düşən bütün sosial təminatlar, bütün səhiyyə baxımından olan məsələlər bizim Azərbaycan kökənli insanlara da aiddir və bizdə vəziyyət normaldır. Demək olar ki, bizim Azərbaycan kökənli insanlar arasında indi bizim aramızda olan diyalog baxımından və əlaqələr baxımından bu koronavirusun dövründə ilk öncədə bir insan Azərbaycandan Bakıdan İsrailə gəlmişdi və buna tutulmuşdu. Belə ümumiyyətlə əksəriyyət Azərbaycan kökənli insanlar bu məsələ bizdə yəni İsrail dövləti çərçivəsində həll olur və heç bir böyük bir problemlər yoxdur. Biz bunu yaşamırıq. Vaksinle bağlı fikirler nədir İsrail'də? Bütün dövlətlər vaksinin hazırlanması üçün səylər göstərirlər. İsrail'də bununla bağlı hər hansı bir məlumat varmı? İsrail'də vaksinle bağlı açıq bir artıq fəaliyyət göstərilir. Mən sizə onu deyim ki, İsrail'in hərbi kampaniyalarda bu məsələyə məşğul olur. Həm Müdafiə Nazirliyi, həm Səhiyyə Nazirliyi. Bu baxımdan 2-3 İsrail şirkətləri var ki, faktik olaraq artıq vaksini ortaya çıxardıblar. Bir İsrail şirkəti artıq o vaksini Amerikaya göndərib və Amerikada açıq onu testdir keçirdiblər və düşünürlər ki, 3 ay, 4 ay ərzində artıq İsraildə hazırlanmış vaksin Amerika ilə bərabər ortaya çıxacaq. Biz də çox inanırıq ki, bu yalnız İsrailə deyil, dünyaya böyük bir yardım olacaq. Tüm bu işlərdə. Təşəkkür edirik, minnətdarıq sizə. Çox sağ olun. Sağ olun, var olun.
bir daha xatırlatmaq istəyirəm. Çünki tamaşaçılar tərəfindən yazıb soruşurlar ki, restoran, kafeler və ən çox bərbərxanalarla bağlı sual ünvanlayırsınız. Bir daha təkrar eləyirəm. Bakı, Sumqayıt, Gəncə, Lənkəran şəhərləri və Abşeron rayonu üzrə 4 may gecə saat 12-dən etibarən bərbərxanalar, gözəllik salonları və kosmetik xidmət üzrə fəaliyyətlər bərpa olunur, amma restoran və belə deyək, çayxanalar buna aid deyil. Bu məqamda Naxçıvan Muxtar Respublikası və digər şəhərlərdə isə restoran, kafe, çay evlərində müştərilərə yerində xidmət bərpa olunur. Eyni zamanda da bərbərxanalar, bulvar və parklara girişlər. Nabil Həkim, bərbərxanalar açılır artıq, bərbərxanaya hamının ehtiyacı var və çox da yazırdılar, çox da soruşurdular. Gedəndə necə getsinlər, nəyə riayət etsinlər? O, çox mühüm bir məsələdir. Əslində, ona görə ki, bərbərxanalarda bəzən, yəni mənim müşahidə etdiyim bərbərxanaların əksəriyyəti kiçikdir. Yəni, bir ya iki adam işləyir, böyük sahələrə malik deyirlər, yəni balaca otaqlardır, var elələri ki, daha böyükdür. Ona görə də orada sıx təmas, sosial məsafənin pozulması ehtimalı var. Bu səbəbdən də tövsiyə olunan hər iki tərəfə tövsiyə etmək olar və buna bir neçə ölkə də artıq əməl etməyə başlayıbdır. Avropa ölkəsi, İspaniya, İtaliyada ki, bərbərxanalara gəldikdə əvvəlcədən növbə götürülməlidir, əvvəlcədən saat təyin olunmalıdır. Bərbərxanaların içərisində sıxlığa deməli, yol vermək olmaz. Bərbərlərin özləri və müştərilər yaxşı olar ki, maskadan istifadə eləsinlər. Çünki doğrudan da təmas çox sıxdır və bu baxımdan hava damcı ilə ötürülmə ehtimalı həmişə var. Buna görə də və eyni zamanda əllər spirtli məhlulla və yaxud sabun suyla bərbərlər tərəfindən təmizlənməlidir və instrumentlər isə, alətlər isə, yəni buna qədər necə dezinfeksiya olunurdusa, o cür davam etdiriləcəkdir. Amma əsas məqsəd odur ki, icazəli, yəni əvvəlcədən razılaşdırılmış vaxtlarda insanların gəlib getməsidir ki, bərbərxanalarda adamlar gözləməsinlər. Yəni, ora dayanacaq deyil, metro deyil, yəni sırf saatda gəlmək olar. Yəqin ki, indi uşaqları da aparacaqlar, uşaqlar da super daşıyıcı olduğuna görə mütləq xüsusi nəzarət var. Eyni zamanda riskdir, əlbəttə ki. Və bir şey də xatırladım ki, burada söhbət, yəni xüsusilə də böyük şəhərlərdə 65 yaşdan yuxarı olan şəxslərlə bağlı bir əlavə detallaşdırmaya ehtiyac olacaqdır. Təşəkkür edirik, Nabil Həkim. Mən tamaşaçı suallarına keçmək istəyirəm. Salam, İrandan yazıram. Burada bütün mağazalar işləyir. Mən də tez-tez çölə çıxıram, amma son günlər boğulma hiss edirəm. Əvvəllər yalnız axşamlar olurdu, indi daha çox olur. Virus təhlükəsi varmı? Prinsipcə, boğulma yalnız olması mümkündür bəzi hallarda. Xüsusilə əgər yaşadığı, yəni İran, indi İranda dedi səhv eləmirəmsə, İrandadır. Bəli, İranda. İranda baxır bölgəyə, çünki İranda əgər koronavirusun çox geniş yayıldığı bölgədən söhbət gedirsə, çünki Azərbaycandan fərqli olaraq İranda çoxlu sayda koronavirus yoluxma faktları qeydə alınıb və hər gündə hələ mindən çox qeydə alınma faktları baş verir İranda. Lakin orada da bölgələr var ki, Azərbaycanda kimi koronavirus ya qeydə alınmayıb ya da ki, çox hallar, çox az qeydə alınır. Ona görə bölgədən asılı olaraq, riskdən asılı olaraq və tez-tez çölə çıxıb mağazalara gedib gəlməsini nəzər alaraq mən tövsiyə eləyərdim ki, öz poliklinika həkimi ilə məsləhətləşdin. Düzdür, sadəcə olaraq tənəffüsündə çətinliyin bir balaca olması birbaşa koronavirus demək deyil. Allergik mənşəli də ola bilər, digər xəstəliklərlə əlaqəli ola bilər, yaxud nevroz, nevrostiniya ilə bağlı ola bilər, təşvişdən irəli gələ bilər. Amma onu da xatırladım ki, temperaturla öskürək və tənəffüs darlığı koronavirusun ən çox rast gəlinən simptomlardır, lakin simptomatik olmayan və yaxud simptomların inkişafına qədər bəzi adamlarda tənəffüs çətinliyi yarana bilər. Düzdür, tam dəlalət eləmir ki, koronavirusdur, amma məsləhətləşdə öz həkimi ilə riskləri qeyd eləsə və yaşadığı şəhərdə və yaxud qəsəbədə daha çox yayılma faktları qeydə alınırsa icmada, mən tövsiyə eləyərdim ki, tibb müəssisəsinə müraciət eləsin.
Təşəkkür edirik. Mayıs müəllim 56-22 nömrəli abunəçimiz ekspres avtobusların intervalı ilə bağlı müraciət edir. Adam çox olanda metrolarda bəzən saxlamır. Bu haqda nə deyə bilərsiniz? Çox yaxşı oldu bu sualı verdiniz. Şikayet edən də özümüzü, tələb edən də özümüzü. Avtobuslar metronun yanında, adam çox olanda saxlamayanda, bax bu cür şikayetlər gəlir ki, niyə saxlamır? Saxlayıb sərnişin mindirəndə deyirlər, niyə mindirirsiniz, sosial məsafə gözlənilmir. Ona görə ənənəvi suallardır, amma intervalla bağlı, mən sizə deyim ki, interval... Biz əvvəldən də düşünmüşdük ki, ümumiyyətlə, ekspres xətlərin intervalı ilk vaxtlar daha rahat idi, gecikmələr müşahidə olunmurdu. Amma ayın 27-sindən artıq ki, kəskin olaraq nəqliyyat vasitələrinin sayında artım başladı və bir də intervalı gecikdirən yoxlama postlarının ətrafındakı vəziyyətdir. Baxın, Yaqutxan, sürücülərimiz yaxınlaşırlar postlara və posta yaxınlaşandan sonra hər vəcdən özlərini haqlı göstərməyə çalışırlar ki, mənim icazə vərəqim var. Amma çox yaxşı olar ki, yaxınlaşan zaman artıq bilirsiniz ki, iki avtomobildən sonra sizin avtomobili yaxınlaşacaq. Bu icazə vərəqini əlində saxla. Və yaxud da telefondadırsa, telefonunu hazır vəziyyətə gətir. Çünki 10 saniyə bir avtomobilin gecikməsi arxada artıq dəqiqələrlə bir sıxlığın yaranmasına gətirib çıxarır. Və avtobus da yerüstü nəqliyyat vasitəsidir. Bu avtobus da yerüstü digər avtomobillər kimi bu yolla hərəkət edir. Və səhər saatlarında yenə də mən sizi dəvət edirəm və yaxud da istəsəz mən sizə kadrları da verə bilərəm nəqliyyatın intellektual idarə etmə mərkəzindən. 50 yaxın postlar var, yoxlama postları var. Və bu postların ətrafında təsəvvür edin ki, əgər səhər-səhər 50 postun ətrafında 10 avtomobil, 10 avtobus dayanırsa hər posta, artıq ictimai nəqliyyatda gecikməmə söhbəti aradan qalxır. Müddət şəkildə gecikəcək. Və bu gecikmə nəinki 10 dəqiqə, 20 dəqiqə, yarım saat 40 dəqiqə çəkə bilər. Ona görə ilk növbədə biz özümüz də öz davranışımızı dəyişməliyik. Yenidən, yoxlama postu onun üçündür ki, vətəndaşın hərəkət sərbəstliyi olub-olmamasını yoxlasın. Vətəndaş da bunu təsdiq edən sənədləri vaxtında hazırlamalıdır. Və digər ən problemli məsələ, bu əvvəllər də ümumiyyətlə bizim digər sürücülərimizdə vardı, yəni avtomobil sürücülərində vardı, zolaqlar üzrə gərəksiz yerə manevr etmə, zolağı tez-tez dəyişmə. Postların ətrafına fikir versinizsə, hər kəs çalışır ki, xüsusən dəyənəqli yolundakı postu mən deyim, hər kəs çalışır ki, körpün yanında sağdan girsinlər və solla nizamlı olaraq gələn nəqliyyat vasitələri üçün ciddi problemlər yaradılar. Nəticədə həmin postun ətrafında bir butulka effekti olan bir dar boğaz yaranır və orada özlərini də gecikdirirlər. Nizamlı hərəkət edən digər sürücüləri gecikdirirlər. Ona görə sürücülərimiz, ümumiyyətlə, hər bir hərəkət iştirakçısı bu cür vəziyyətlərdə xüsusən də bir sosial məsuliyyət üzərində hiss etməlidir və davranışını da buna uyğun tənzimləməlidir. Və bu günləri avtobusların intervalını gecikdirən əsas səbəblərdən biri həmin o postlardakı yaranmış sıxlıqdır. Gündüz saatlarında rahatlıq olur. Yenidən gündüz saatlarında çox sərnişin axını olmur. Əslən səhər və axşam saatlarında sərnişin axını yüksək olur. Həmin vaxtda postların ətrafında sürücülərin davranışından irəli gələn məsələlər bax problem yaradır. Digər bir məsələ intervalı gecikdirənlə efirin əvvəlində dediyimiz kimi dayanma durma qaydalarının pozulması idi. İndi ona qarşı mübarizə tədbirləri başlayıb. Düşünürəm ki bu hal artıq yavaş-yavaş aradan qalxacaq. Təşəkkür edirik. Davam eləyəcək. Koronavirusdan 63 mindən çox insanın dünyasını dəyişdiyi Amerikada məktəblərin bağlı qalması, imtahanların isə onlayn keçirilməsi qərarı verilib. Sutka ərzində 2 mindən çox insanın öldüyü ölkədə daha kəskin addımların atılacağı istisna deyil. Həmkarımız Cavad İsmailı dinləyək. Şikaqo şəhərindən təkrar Azərbaycana salamlar, özəlliklə ATV kanalına və onların seyircilərinə. Mən istərdim ki, koronavirusla bağlı orta məktəb və yaxud ibtidai təhsil sistemi ümumiyyətlə universitetlər təbii ki, bilirsiniz, dayandırılıb və onlayn dərslər keçirlər. Ona görə də indi sual olunub ki, ümumilikdə imtahanlar necə olacaq? İmtahan az qalır, yaxınlaşır yəni. Əlbəttə bunu deyim ki, yadınızda olsa mən keçən verilişlərin birində demişdim ki, çox güman ki, təhsil davam etməyə, yəni ta təhsilin sonuna qədər elə də oldu. Məktublar göndərdilər ki, artıq uşaqlarınızı təəssüflə, yəni koronavirusla bağlı biz məktəblər açılmayacaq, qəbul edə bilməyəcək. Ona görə də elə onlayn zamanına qədər məktəblər davam edəcək, universitetlər də həmçinin. İndi sual buradadır ki, imtahanlar necə olacaq? Bəli, imtahanları onlayn alırlar. Yəni, internet vasitəsilə imtahan götürəcəklər. Universitet səthində olan imtahanlar bir qədər fərqli olacaq, ona görə ki, onların
zaman məhdudiyyəti olacaq və ola bilsin ki, məsələn, hər bir imtihan üçün hardasa 40 dəqiqə, bəzən yarım saat və yaxud 1 saat nəzərdə tutulub ki, zaman ayırsınlar o zaman içində ki, sualları cavablandırmalıdırlar. Vəziyyət belədir, artıq yəni, bu koronavirusu ilə bağlı şərait elə gətirib ki, hər kəs məcburiyyət qarşısında onlayn, yəni müəllimlər imtihan götürəcək. Bəli, davam edirik. Amerikadakı durumu da bildik. Nə biləkim, WhatsApp-ımıza belə bir formada müraciət gəlib. 65 yaşı var. 65 yaşı var Akif müəllim deyək. Yaşlıları evdə oturmaqla onların ölümünü yaxınlaşdırırsınız. Mən istəyirəm Akif müəllimə siz cavab verəsiniz. Əslində karantin tədbirləri tətbiq olunmağa başladıqda bütün ölkələrdə, o cümlədən Azərbaycanda xəstəlik riski olan insanlara müvafiq marifləndirmə tədbirləri vasitəsilə, müvafiq televiziya kanalları, YouTube, internet vasitəsilə, telefonlar vasitəsilə çoxlu sayda tövsiyələr və tövsiyələr, məsləhətlər verilibdir. Və xüsusilə də yaşlı əhalini nəzərə alaraq onlarda fiziki aktivliyin evdə də saxlanması çox mühüm bir məsələdir. Tütün çəkmənin dayandırılması, əgər kim dayandırmayıbsa tərgidilməsi çox mühüm bir məsələdir. Çünki o da koronavirusa yoluxduqda daha da vəziyyəti ağırlaşdırır. Spirtli içkilərin istifadə edilməməsi, qida rasionunun normal qida rasionunun təmin olunması, yəni normal qidalanma, sağlam qidalanmaya əməl edilməsi, buna dair məsləhətlər demək olar ki, gündəlik verilir bütün mümkün məlumat mənbələri vasitəsilə. Və bir misal deyim, mənim tanıdığım həm özümün pasientlərim, eyni zamanda yaxın deməli qohumlarımız arasında 65-dən 70-dən yuxarı insanlar var ki, evdə gəzirlər. Yəni evdə 1 saat yarım gəzirlər. Bu da onların 10 min addımıdır. Gün ərzində 10 min addım tövsiyə olunandır ki, hər bir adam fiziki aktiv olmalıdır. Deməli, balkona çıxırlar hava almaq üçün və xoşbəxtlikdən qeyd etmək lazımdır ki, Azərbaycanda tədqiqatlar göstərir ki, havanın təmizliyi Bakıda, Azərbaycan Bakıdan fərqli olaraq digər regionlar əlbəttə ki, daha təmiz idi hava, amma bizdə nəqliyyat sıxlığı, zavod fabriklərin fəaliyyəti və s. nəticəsində bizdə hava daha nisbətən çirklidir regionlara müqayisədə. Amma bu bir ay yarım içərisində Bakıda da hava çox təmizlənibdir və bunun üçün heç dəniz qırağına getməyə də hələ ehtiyac yoxdur əslində. Düzdür, hava yaxşıdır, amma ki, ehtiyac yoxdur, çünki Bakının özündə hava yaxşıdır. Yəni, bunu tam səmimi... Getməyə dəyməz də dəniz qırağları da bağlıdır. Tamamilə doğru, bəli, bəli. Yəni, gün çıxır, bəli, və gözəl havadır. Kimin balkonu hansı tərəfdədirsə, o gün vannaları da ala bilər, əgər deməli balkona çıxıb. Eyni zamanda evin içərisində müxtəlif fiziki hərəkətlər və addımlamalar və yerimək evin içində də mümkündür. Çünki yenə deyirəm, əsas məqsəd o yaşlı olan insanları qorumaqdır. Və karantin tədbirləri yumşaldıqca, epidemioloji vəziyyət daha ciddi nəzarət deməli uzun müddət təmin olunduqca, yeni yoluxmaları azaldıqca, əlbəttə ki, risk də azalacaqdır və gördüyünüz kimi risk azaldıqca, amma risk sıfıra enməyibdir, azalıb. Azaldıqca da müvafiq dövlət qurumları tərəfindən artıq yumşaldılma tədbirləri tətbiq olunur və bunlar da çox ölçülüb, biçilmiş tərzdə edilir və çox müsbət qarşılanır həm beynəlxalq cəmiyyətdə, həm Ümumdünya Səhiyyə Təşkilatı tərəfindən, qonşu ölkələr tərəfindən. Yəni, biz də digər ölkələrin təcrübəsinə çalışırıq, istinad edək, çünki həmin ölkələrin heç də aqibəti, bir çox ölkələrin aqibəti elə də yaxşı olmayıbdır. Ona görə düşünürəm ki, Azərbaycanda evdə qalmaqla, nəinki Azərbaycanda, dünyada hələ heç kim evdə qalmaqla vəfat etməyibdir. Yəni, bu biraz bu ölüm səbəbləri arasında dünyada evdə qalmaq yoxdur. Yəni, xəstəlikdən ölüm var, amma hər bir xəstəliyin belə deyək, qarşısına alınması üçün və yaxud inkişafının qarşısına alınması üçün imkanlar var. Əksər tibb müəssisələri elektron xidmətdə göstərir, WhatsApp-la da həkimlərlə deməli, ünsiyyət qurmaq olur, telefonla da zəng eləmək olur. Təcili təxirə salınmaz hallarda heç icazə almadan da ambulans da çağırmaq olar və tibb müəssisəsinə getmək də olar, yəni bunun üçün icazə tələb olunmur. Amma sağlamlığın dəstəklənməsi üçün normal həyat tərzinə, sağlam həyat tərzinə riayət etmək tam kifayətdir.
fiziki aktivlik çok vacibdir. Eç olmasa ev şəraitinde bunu etmek ve bunu bir çox adam artık edir. Teşekkür ederim Nabilek. Buyurun. Keçen efirde de biz bir defa bu meseleyi toxunduq. Bakı Nəqliyyat Agentliyi tarafından şehirde bir neçə svetoforlarda xüsusi hava keyfiyyət indeksini ölçən sensorlar quraşdırılıb ve həmin sensorların qeydə aldığı nəticələr de ürəyə açandı. Biz o nəticələri müqayisə etmişdik. Yeni il tətili günləri ve karantin rejimi günləri ve orada PM2.5, PM10 sərt hissəcikləri, eyni zamanda havada olan digər qazların həcmində müqayisə etdikdə biz yeni ilin ilk günlərlə bəzən 60-70%-ə qədər azalma müşahidə olunur. Yəni ki, əvvəllər biz əgər dəniz qırağına gəzməyə gedirdiksə, deyək ki, dəniz kənarı milli parka, indi dəniz kənarı da milli parkda olan havadan, əvvəlki havadan daha təmiz hava ilə evdəki balkona çıxsalar, yəni ki, həyat evində yaşayanlar var, bu səyahətlərində də var. Tamamilə doğru. Təşəkkür edirik, davam edəcək. Tamaşaçılarımızın əksəriyyəti 190 manat bir dəfəlik ödəmələrlə bağlı mesajların hansı müddətdə gəlməyi ilə maraqlanırlar. Bununla bağlı çoxlu suallar ünvanlayırsınız gün ərzində. Sujeti izləyək. Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin məlumatına görə işsiz və az təminatlar üçün nəzərdə tutulan bir dəfəlik ödəmə proqramına bu vaxta qədər müraciət edən 320 min vətəndaşın aktiv əmək müqaviləsi olduğu müəyyən olunub. Bu səbəbdən həmin şəxslərə ödəmənin verilməsindən imtina edilib və onlara göndərilən SMS-də imtinanın səbəbi göstərilib. Ümumilikdə isə bir dəfəlik ödəmə alanların sayı 500 minə bərabərdir. Nazirlik tərəfindən 500 min işsiz şəxsə, az təminatlı ailəyə 190 manat məbləğində bir dəfəlik ödəmə təyin olunub. Müvafiq olaraq həmin şəxslərin vəsaitləri poçt şöbələrinə və bank filiallarına köçürülüb və növbəti mərhələdə vətəndaşlara bir dəfəlik ödəmənin təyin olunması ilə bağlı SMS-lər göndərilir, bildirişlər göndərilir və vətəndaşlar həmin bildirişləri aldıqdan sonra əgər qeyd olunubsa poçt şöbələrinə yaxınlaşaraq, bank qeyd olunubsa SMS-də bank filiallarına yaxınlaşaraq öz vəsaitlərini ala bilirlər. O ki qaldı, bu günə kimi 190 manat bir dəfəlik ödəmənin verilməsi ilə bağlı cavab almayan şəxslərə Nazirlik rəsmisi bu mövzuya da aydınlıq gətirdi. Geriyə qalıb 100 min az təminatlı şəxs müraciət edən vətəndaşların arasından onların məlumatları emal olunandan sonra, araşdırılandan sonra bilirsiniz ki, 25-ə yaxın elektron sistem üzərinə məlumatlar emal olunur, araşdırılır. Həqiqətən də həmin vəsaitə ehtiyacı olan və az təminatlı ailələr seçiləcək və həmin şəxslərə bir dəfəli ödəmənin təyin olunması ilə bağlı SMS göndəriləcək. Eyni zamanda müraciət edən digər şəxslərə, hansı ki onların bir dəfəli ödəmə ilə bağlı hüquqları yaranmır, az təminatlı deyillər və digər şərtlərə cavab vermir, həmin şəxslərə də imtina və imtinanın səbəbi barədə bildiriş göndəriləcək. Nəzərinizə çatdıraq ki, ikinci ay üçün ödəmənin təyin olunması ilə bağlı mesaj gəlməyən şəxslərə də yaxın vaxtlarda bildiriş gələcək. Yetər Kərimli, ATV Qərargah. Bəli, davam edirik. Nabil Həkim, tamaşaçı suallarından səsləndirmək istəyirəm. 53-73 nömrəli abunəçimiz yazır ki, mənim başım ağrıyır və gecələnir, mən virusa yoluxmuş ola bilərəmmi? Demək olar ki, ehtimal çox aşağıdır. Başqa səbəblərdən ola bilər. Xatırladım ki, virus xəstəliyində ola bilər. Çünki bəzi viruslar, amma koronavirus yox, eyni zamanda labirintit, yəni orta qulağın iltihabına səbəb ola bilir. Digər tərəfdən, əgər yaşından asılı olaraq, beyin qan damar sistemində də pozuntular mümkündür. Ola bilsin ki, təzyiqi də aşağı ola bilər. Qalxıb enəndə insanlarda baş gicəllənmə olur. Daha uşaqlarda və daha, belə deyək, yaşı az olan insanlarda görməyin bağlı problemlər olduqda, uzaq, yaxın görmənin pozulması anlarında eynək taxmadıqda gözlər biraz gücə düşür və o da baş gicəllənmə verə bilir. Yəni, səbəbləri araşdırmaq üçün daha detallı yaxşı olar ki, poliklinik həkimi ilə, terapevti ilə ya ailə həkimi ilə əlaqə saxlamaq məsləhətdir. Ən azından bədə nevropatologunun. Mayıs müəllim, 81-80 nömrəli abunəçimiz yazır ki, sürücü hansı halda sərnişini avtobusdan düşürə bilər? Sürücü sərnişini avtobusdan düşürə bilər deyəndə, əgər sürücü, belə deyək də, sərnişin daşımaları və bağır daşımaları haqqında Nazirlər Kabineti müvafiq qərarında bu məsələlər tam aydınlığı ilə öz əksini tapmışdı. Əgər sərnişin öz hərəkətləri ilə, davranışı ilə, digər salonda olan digər sərnişinlər üçün narahatlıq yaradırsa, müəyyən bir təhlükə yaradırsa, bu zaman sürücü həmin sərnişinin avtobusdan düşməsini ondan tələb edə bilər və əgər sərnişin bu
tələbə əməl etməyərsə, o zaman polis əməkdaşlarına müraciət etməlidir və həmin sərnişinin avtobusdan düşürməsi təmin olunmalıdır. Təşəkkür edirik. Həftə sonu və günəşli hava. Biz evdə necə oturaq deyib şikayətlənən, hətta tənqidi mesaj yazan tamaşaçılarımız da var. Mən mesajın birini səsləndirmək istəyirəm. Ayaz Məmmədov adlı tamaşaçımız yazır ki, sizin kimi savadlı bir xanım həqiqətən inanırmı? Virus var və insanlar yoluxur. Bəli, Ayaz, mən mütəxəssislərə inanıram. O ki, qaldı darıxan tamaşaçılara, onlara psixologumuz Həlimə Qəmərlinskaya məsləhət verəcək. Həlimə xanım Skype bağlantısında olmalıdır. Həlimə xanım, sizi salamlayırıq buradan. Salam, Yaqut xanım. Yəqin ki, eşitdiniz həftə sonu günəşli hava və evdə oturmaq istəməyən insanlar. Buyurun, dinləyək. Eşitmişəm, aydındır və bu normal bir ehtiyacıdır ki, artıq havalar yaxşılaşır və biz istəyirik biraz gəzmək, aydındır. Amma gəlin bir taraza qoyaq. Biz hal-hazırda, yəni, yenə də öz həyatımızı risk altına qoyaq mı, yoxsa həqiqətən düşünək bizə nələr lazımdır? Və həmin dövrü biraz da artıq oturaq və bunlardan, imkanlardan istifadə edərək özümüzü yenə də inkişaf edək. Necə ki, həmişə mən məsləhətlər görürəm. Darıxan insanlara, belə deyək, özünə məşğuliyyət tapmayan insanlara nə məsləhət görərdiniz? Bilirsiniz ki, karantin rejimi yumuşaldılsa da müddət mayın 31-nə qədər bugündən uzadıldı. Mayın 4-ünü səbirsizliklə gözləyənlər var idi. Biz dəfələrlə buradan hər gün elan edirik ki, bu sizin sağlamlığınızı qorumaq üçündür. Bir də onlara dəstək üçün sizin fikirlərinizi eşitsinlər. Bəli, aydındır ki, kimin ki planları var idi, hədəfləri var idi və bunlar mayın 4-ünü gözləyirdilər ki, aydındır bu bir qədər onlar üçün ola bilər ki, bir stres vəziyyətidir. Bu bir tərəfdən. Digər tərəfdən isə, mən belə deyərəm də, bizim artıq bir bacarığımız yaranıb, bir səriştəmiz var ki, biz karantin bilirik nə dövrdür, özümüzü necə aparmalıyıq karantin zamanı və əsas öz sağlamlığımızla bağlı nələri etməliyik. Biz bunları bilirik. Həlimə xanımla bağlantıda texniki problem yarandı. Çalışacaq ki, birazdan yenidən qoşulaq. Ona görə də suallarla davam eləmək istəyirəm. Nabil Həkim 6441 nömrəli abunəçimiz yazır ki, oruç tuturam, gün ərzində su və qida qəbul etmirəm. Halsızam, mənim virusa yoluxma ehtimalım varmı? Əslində, orucluğun, oruç tutmanın, yeməməzliyin və yaxud daha çox yeməyin koronavirusa yoluxub, yoluxmamağa heç bir təsiri yoxdur. Əsas təsir davranışdır. Yəni, ictimai yerlərdə davranışdır. Evdə qalmaq və yaxud evdən çıxmaq bu təsir edir virusa yoluxmağa. Sadəcə olaraq, əgər bu düzgün davranış olmadıqda, maska istifadə etmədikdə, əl gigiyenasına riayət etmədikdə, bununla yanaşı hələ insan və koronavirusa yoluxursa və bununla yanaşı əgər halsızlığı varsa, orucluq səbəbindən olsun, digər yanaşı xəstəlikləri səbəbindən olsun, tütün çəkirsə, yəni siqaret çəkirsə və yaxud spirtli içkilər qəbul edirsə, o koronavirus onda daha ciddi xəstəliyə səbəb ola bilər, ağırlaşmalara və hətta ölüm hallarına gətirib çıxara bilər. Amma orucluğun özü nə immunitetə düzgün əgər orucluğa riayət olunursa, yəni vaxtında deməli, imsak, yəni yemək yeyilir müəyyən saata qədər və sonradan müəyyən saatda iftar edilir. Yəni, bütün qaydalara riayət edilərsə, orucluğun nəinki ziyanı, böyük faydası var bütün orqanizmə, immunitetə və s. Və biz bu əvvəl də bu haqda danışmışdıq burada efirdən. Tövsiyə odur ki, bu orucluqdan, yəni fərq, yəni digər orucluq illərindən fərqli olaraq bu dövrdə pandemiyanı, virusa yoluxmanı nəzərə alaraq tövsiyə olunur ki, maye qəbulu icazə verilən saatlarda maye qəbulu bir qədər artıq olsun. Normada hər bir insan, böyük yaşlı insan 1 litr yarım, 2 litr su, maye qəbul etməlidir. Yəni çay ola bilər, su ola bilər, deməli meyvə suyu ola bilər, fərq eləməz. Hətta şorbaların içində cəmi 2 litrə qədər.
Uşaqlar, daha cavan insanlar daha çox su qəbul etməlidirlər. Uşaqlar hətta 3 litrə qədər gün ərzində su içməlidirlər, yəni maye qəbul etməlidirlər. Yəni, başqa bir, böyük bir fərqlər və s. Əlavə tövsiyələr yoxdur. Bir də ki, yaxşı olar ki, bir yerdə namaz qılmadan qaçınsın, evdə namaz qılınsın, orucluq dövründə. İftarlar küçədə və yaxud ictimai yerlərdə yox, evdə iftar edilsin. Çünki məhz yoluxma bununla bağlıdır, orucluqla bağlı deyil yoluxma. Aydın da təşəkkür edir. Həlmə xanım bağlantıda olmalıdır. Yenidən salamlayırıq Həlmə xanım sizi. Salam. Buyurun, qaldığımız yerdən davam eləyək. Evdə hansı məşğuliyyəti seçsinlər ki, darıxmasınlar, bundan danışırdıq. Əslində, Yaqut xanım, bax bu dövr onsuz da bitəcək, bu bir imtihanı biz bundan çıxacaq, bir əlaçı kimi çıxaq. Lakin mənim əsas tövsiyəm odur ki, bizim bir bacarığımız var, beynin bacarığıdır. Bu, pozitiv düşünmək sənətidir. Yəni, insanlar adətən düşünür ki, pozitiv düşünmək sanki insan, məsələn, gülümsəyir və yaxud deyir, əş yaxşı olacaq, əla olacaq. Bu, heç də pozitiv düşünmək deyil. Pozitiv düşünmək sənətinin altında bir neçə miyarlar var. Bu, bəli, optimizmdir. Yəni, yaxşı tərəfləri görmək. İki, bu vəziyyəti real qəbul etmək və hal-hazırda mövcud real vəziyyətdə mən nələri araşdıra bilərəm, mən hansı imkanlardan istifadə etmək bilərəm bacarığıdır. Ona görə də bunu mütləq şəkildə inkişaf etmək lazımdır. Plus real düşünmə sənəti, yəni vəziyyəti real qəbul etmək biraz bu illüziyaya yaranmasın. Ona görə mən bir neçə qısaca olaraq bir hansısa bir məsləhətlər verim ki, biz pozitiv düşüncəni necə inkişaf eləyə bilərik? Üç yolumuz var. Birinci yol psixoloji tapşırıqlarda, ikinci yol fiziki tapşırıqlarda, üç emosional tapşırıqlarda, emosional sferanı inkişaf edərək. Bir psixolojidən başlayayım, ona görə ki, birbaşa ekspertizama aiddir. Deməli, bu nədir? Ümumiyyətlə, özümüzü dərk edək. Yəni, mən özümü necə hiss eləyirəm? Bununla bağlı mənim hisslərim nədir? Mən konkret nədən qorxuram? Yəni, o qorxuya birbaşa gözlə baxmaq ki, qorxu, yəni, düşüncəsiz olmasın. Yoxsa o bizim rasional düşüncəni qapaldır, yəni məhdudiyyətlər yaradır. Bu bir. İki, mütləq şəkildə planlar qurun. Bax, əzizlərim, karantin uzadılıbsa belə, artıq hansısa biz işlər görürük evdə, düzdürmü? Amma lakin hələ işlərimiz çoxdur. Siz özünüz üçün yeni bir ideyalar, yeni planlar qurun hər gün üçün. Bax, sabah mən bununla məşğul olacağım, iki gündən sonra bununla məşğul olacağım. Ondan sonra da fikirləşin, mən karantindən sonra nələrlə məşğul olacağım. Bu pozitiv düşüncəni artırır. Sonra mən hal-hazırda mövcud vəziyyətim, hansı güclü tərəflərim var? Güclü tərəfləriniz nələrdir, hardan biləcəksiniz? İnsanlar sizə nə üçün müraciət edirlər? Məsləhət alanda nəyə görə məhsizsiniz? Bax, bu sizin güclü tərəfinizdir. Bunu yenə artırın. Düşünün, bu sizin amalınızdır. Yəni, biz yaşayırıq və fayda verməliyik cəmiyyətə. Ona görə biz düşünəndə ki, bizim güclü tərəfimiz var və biz digər insanlara kömək edə bilərik, bilin ki, həmin zaman bizim pozitiv düşüncə artır. Sonra mövcud vəziyyətdən daimi hər gün nələrsə pluslar tapın. Məsələn ki, bax biz evdəyik, düzdürmü? Bunun 5 plusu hansılardır? Yəni, özünüzdə sadalayın. Bir plus, mən məsələn evdə qalıram, məsəl üçün tıxaclarda qalmıram, vaxt onu itirmirəm, pula qənaət eləyirəm, xanımlar deyəcək ki, biz kosmetika, parfümeriya qənaət eləyirik, bu da plusdur. İki, ailənlə məşğul oluram. Çoxları mənə deyir ki, biz artıq, məsələn, heç bilmirik uşağımız nə ilə məşğuldur, hansı sosial şəbəkələrə daxildir, maraqları nədir, maraqlar dairəsi nə qədər məhduddur ya yox, genişdir. Bax, ailənlə vaxt keçirdin, uşaqlarınızı öyrənin, bilin ki, valideynlər, uşaq 14 yaşına qədər siz onun üçün avtoritetsiz. 14 yaşından sonra uşaq başlayır özünə avtoritet axtarmağa. Həlimə xanım, biz sizə minnətdarıq, efir vaxtımız bitir, amma çox həssas mövzuya toxundunuz uşaqlarla bağlı. Biz növbəti efirlərdə mütləq uşaqlarla bağlı ayrıca bir mövzu qoyacaq və sizinlə bağlantı eləyəcək. Təşəkkür eləyirik sizə. Uğurlar. Sağ olun, minnətdarıq. Sizə də minnətdarıq, çox sağ olun. Nabilə həkim, çox sağ olun, hər gün bizimlə buradasınız. Minnətdarıq sizə. Mayıs müəllim, siz də sağ olun, gəldiniz, suallarımızı cavablandırdınız. Belə,
Ömrümüzün daha bir həftəsini koronavirusla mübarizə yollarını öyrənməyə həsr etdik. Necə deyərlər, öyrənməyin yaşı və günü olmur. Əsas canımız sağlam olsun, bir-birimizə olan sevgimiz tükənməsin, digər çətinliklərin öhdəsindən gəlmək olar. Dədə-babadan deyimimiz var, pis günün ömrü az olur. Yadda qalan yaxşı günlər yaşayacağınız ömür arzulayırıq. Gələn həftə xoş xəbərləri bölüşmək qismət olsun.